Salam, dəyərlilər izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bu videomuzda evdə özünüz də çox asanlıqla hazırlaya biləcəyiniz ətirli şam hazırlayacağam. İstədiyiniz çiçəkdən istifadə eləyə bilərsiniz. Mən iffət ağacının çiçəyindən istifadə eləyəcəm. Çünki görünüş olaraq və rəng olaraq bu gülü daha çox sevirəm. Mumu əriddikdən sonra tökmək üçün 2 plastik qab lazım olacaq bizə ölçüləri bir-birinə çox da yaxın deyil. Bir az ölçü fərqləri var. Əsas olaraq böyük qabın ölçüsünü təyin elyin və daha sonra ona uyğun olaraq kiçik qabı. Hər iki qab arasında 1 santimetrə qədər boşluq qalsa kifayət eləyir. Çünki gülləri qoyduqdan sonra mum tökdükdə mum qaynar olur və gülləri aşağıya doğru əridə bilər. Ona görə də güllərin Yəni belə deyim, mumun kənarında düz formada qalması üçün biz əlavə plastik qabı böyük qabın içərisinə yerləşdiririk və gülləri bu formada düzürük. Belə olduqda mumu tökdükdə güllər əyilmir, aşağıya doğru çökmür. Və mum olaraq mən hazır satışda olan mumlardan istifadə eləyəcəm. Yəni əridib yenidən bişirdikdən sonra bu formada mumlar var məndə. Onlardan istifadə eləyəcəm. İstəsəniz, mumu birbaşa özünüzdə hazırlaya bilərsiniz. Mən çalışdım ki, sizə ən asan yolunu göstərim. atlığındakı dəmirsə ipi saxlamaq üçündür. Çıxardıb hazırlayacağam, şamda istifadə eləyəcəm məndə. Bir müddət e, bişdikdən sonra, daha doğrusu isti dəydikdən sonra özü yumşalır və əriyir. İp olaraq hazır sırıq ipindən də istifadə eləyə bilərsiniz. Və yaxud da birbaşa e, mum üçün xüsusi ilə satılan e, iplər var. Bu iplərdən istifadə eləməyiniz daha məsləhətlidir. Çünki e, bəzən mumun tərkibinə görə sırıq ipini yandırmaya bilər. Yəni belə deyim, mumun tərkibinə görə ipin qalınlığı da dəyişir. Ona görə çalışın e, şama uyğun xüsusi ip alın və yaxud da şamın özünün içindən çıxan ipdən də istifadə eləyə bilərsiniz. Gördüyünüz kimi mən tam orta hissəyə hələ tökməmişəm. Kənar hissələrə tökdüm və bir müddət soyuduqdan sonra güllərin istədiyim formada qaldığından əmin olandan sonra ortadakı qəlibi çıxardacam və daha sonra ortadakı boşluğa da mum tökəcəm. Onda deyim ki, mumu tökdükdə çox da qaynar olmasın. Yəni əridikdən sonra ocağın üstündən götürəndən sonra 1-2 dəqiqə gözləyib qaba tökün. ki istənilən formada. Bəlkə də bilərsiz, əgər əlinizdəki ipliy uzunddusa, o zaman çöp şişə düyünləyə bilərsiz. Yəni sancaq vurmağa da ehtiyac olmayacaq o zaman. Və son olaraq qalan boşluğa da mum töküb bütün qəlibi sona qədər doldururuq. E, mən güllərin özətrindən istifadə elədim. Yəni belə deyim, e, güllərin özətri mənə bəs eləyir. Əgər istəsəniz əlavə e, yağlardan da istifadə edə bilərsiniz, ətirli yağlardan. O zaman mum daha ətirli olur. Tam donandan sonra qalıbı kəsib çıxardırıq. Əlimə aldıqda e, bir az da istilik hiss eləyirəm. Ona görə tam donmasını gözləyəcəm. Və artıq tam donub Yəni istiliyi yoxdur, tamamilə soyuyub. Biraz qəlbi boşaltdıqdan sonra e, belə bıçaqla kəsib çıxardacam. Ətirli şamımız tam hazırdır. Ümid edirəm videomuz sizlərin də ürəyincə oldu. Biz izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənədək. On da deyim ki, dəyərli izləyicilər, sizlərdən gələn yorumları oxumaq hər zaman çox xoşdur. Bəzən cavab yaza bilmədiyim üçün üzrlü hesab eləyin, amma bütün yorumları sona qədər oxuyuram.